Kebap tabeydi. Tava çababı. Kebap, bəli. Mavat ki lazım diyor ona. 1 kilo çəkərdə çəkilmiş ətimiz vardı. Bəli. 400 gram soğanımız vardı. Bəli. Pomidorumuz vardı. Bir dənə yumurta. Bəli. Bir dənə ya 2 dənə də sarımsağına vura bildik. Bir diş ya 2 diş sarımsağ. Bəli. Lap yaxşı. Bəli. Ədviyələrimiz sarıköktü, istiyotdu, duzdu, karit. Karit. Bak yaxşı. Nəyək? Əvvəlin şişi görəcəyik, ne deyim? Döymə ətimizi tökəcəyik bir babı içində. Kasəmizin içinə. Bəd. Ne deyib? Soğanı ki, mən qabaqdan rəndə eləmişəm. Əlimin rəndə eləmişəm. Eləyə bilərlə, çarx eləyərlər, döyə bilərlər. Eləyə bilərlər ki, o əti döyməmiş, yəni çarx eləməmiş. Nə eləyərlər? Soğanımızı gətirib buna izafə edib, ət ilə döyərlər. Bəli. O cür də ola bilər, məğzinə də otura bilər. Əziz tamaşaçılarımız, görürsünüz ekranda ki, bu tava kebabı üçün nələr lazımdır və nə qədər. Bəli. Not götürmək istəsəz, not ala bilərsiniz. Bəli. Soğanımızı ki, xamdasam rəndə eləmişik, onun suyu nə eləyib? Suyun, suyunu alıbsınız. Almamışam, əllə istəyirəm ala. Aha, işsiz alasınız. Bu azca, çox da yox, çox istəyirəm ki, nə eləyəm? Bir azca da suyu qalıb, onu ətin canına oturmaq lazımdır. Deməli, o artıq suyunu alırsınız. Bəli. Bu şəkildə. Əgər sulu olsa, bizim kebabımız açılar. Çox da suyunu almayacaq. Bir az da istəyirik, suyu olsun, quru olmasın. Hop. Soğanın suyu mən rəndəliyəndə götürürəm. Haradasa oxumuşdum ki, soğanın suyu üzə, dəriyə çox yaxşıdır. Bəli, xəsiyyətlidir. Amma yanır adamın gözləri, amma onun acısını da dözə bilərik hər halda. Çünki eşitmişdim, çox faydası var. Birazdan xan doktordan da bu barədə soruşarıq mədilər. Bəli, yumurtanı izafə edəcəyik, bir dənə soğanımızı izafə edəcəyik, sarımsağımızı izafə edəcəyik. Acca, duz havasımız ola fəqət çox döyməyək, duzun çox olması yaxşı deyil yeməklərimizdə. Sarı kök. Sarı kök təbə azca izafə edərik. Bəli, kari. Kari intəxab edir. Hər kəs tərcih eləsə istifadə edir. Cənab-ı Hisari, indi bu karinin içərisində duz da var. Duzu yoxdur. Amma 5-6 dənə tamam o gəlti olur da gördü. Başqa-başqa ədviyələr var. İstədim görəm, əgər duzu varsa, deyəm ki, əgər bunun duzu varsa, duzu azdır. Yox, bunun duzu yoxdur. Amma o birisi ədviyələr, təqribən 7-8 model ədviyədir qatışır buna. Və istiyot. İstiyotdakı... Təqribən bir dənə qaşıq çayxarı nə deyib, əlavə edərik. Bir diş, yaxud iki diş də sarımsağını əlavə edəcəksiniz. Əgər böyük oldu, çox xırda, üç dənə əlavə edərik. Əgər xırda oldu da ki... Bəli. Vəli, bu intəxabə də. Bu da genə də intəxabə deyil. Bu da elə yenə də tərcih məsələsidir. Mənə xamun səhvədən öyrəmişəm. Həmişə deyir, sarımsaq bu ətləri yeməliyir. Və həmişə bunu da izafə edirəm. Bu işlə də, çalışan yerdə də. Bizim şeflərimiz sarımsaq əlavə eləyəndə də hər zaman mən deyirəm, yaxşı şeydir, heyf ki, iyi var. Bişəndə ilə çox iyi qoxusu gəlmir. Mən ilə düşünürəm. Amma xanım, bu səhvə qəbul eləyək ki, yenə də qoxusu gəlir. Sizin o olmazsa-olmazlarınızın listəsində sarımsaq var. Sarımsağını çox sevərəm. Amma onun iyi də... Bunun da dərdi vardır. Ay, bundan sonra cəhəfəri yiyəsən, kamiləni iyi tutar. Bəli. Ya, fikirəm zirə də, zirə də. Quru çay deyirlər, zirə deyirlər. Amma cəhəfərini mən mutfəyinəm. Bəli, cəhəfərini də eşitmişəm. Cəhəfərini mən mutfəyinəm. Amma yenə də mənim qorxduğum bitkilərdəndir. Çox qorxuram sarımsaqdan. Amma o qədər faydası var ki, xan doktor da birazdan bu barədə söhbət eləyə bilər. Amma heyfdir, yəni onun qoxusuna görə insan özünü məhrum eləsin ondan. Mən elə bilirəm, doğru deyil. Mən oteldə çalışan zamanda bir düktür gəlmişdi, Amerika keşfərindən gəlmişdi. Mən 2 ay, 3 ay qaldı. Yəni, hər gün xürəklərində sarımsaq. Hətta yedi bir nəlvəki, bir fişləsti tökürdük. Ondan sonra nəzdi ki, 200 qiram da cəhəfərinin üstündən yeyirdi. Mən onda sabit olub ki, bu cəhəfəri onun qoxusunun təsiri var. Hələ cəhəfəri, o güvəli. Bəli, göy cəhəfəri.
Yox, bilirəm ki, indi xan doktor da söhbət eləyəcəklər. Elə xalq təbabətində də, uzaq şərq təbabətində də, yəni onu da baxsaq, müraciə eləsək, orada da sarımsağın ən üstün yeri var. Odur ki, yeməklərində bir həqiqətən də Çin ölkəsində, yaxud bəli, Yaponiyada mütləq sarımsaq Aralıq var. Aralıq dənizi mətbəği də var, bəli, orada da çox önəmlidir. Orada da yenə də sarımsaq. Zeytun yağı ilə xüsusilə. Siz bunu nə edəcəksiniz? İndi bunu yaxşı əlinizdə qarışdıracaqsınız. Xop, indi bunu sarımsağı da kimi əlavə eləyəndən sonra nə edib? Yaxşı yoğuracaqsınız. Bəli, yaxşı. Vəzirdəndən sonra bir azca ki, özünə dünya. Əgər evdə əzizlər bunu istəyirlər şeylə, bir yarım saat ya 40 dəqiqə yaxşıla yaxşıla qoysun, özün tutmaq lazımdır. Ondan sonra gətirib, tavalarını gətirib, növbə qoyub, dağ eləyəcəklər, dağ eləyəndən sonra, xop, ələ o şəklin ki, sən getdin qaydanda, o şəkli mən deyərəm. Siz buna soğanımızla, ədviyələrimizlə onları elədiniz və kebab şəklində də hazır şəkildə düzəltdiniz. Mən şirkətlərdə hala adını demirəm. Bu halət cürü o pək elirlə və sizlə bəndə elib eşcə verirlər. Bəli, doğrudur. Eyni həmin kebabdır. Siz şiş kebabı şəklində elə bilir ki, həmin kebabdır. Onlar ki, şirkətlər də verir ya. Bəli, bu hazır deməli kebablar. Xörəklər, bəli. Bəli. Əziz dostlar, indi mayəmizi amada eləyəndən sonra 40 dəqiqə, yarım saat soyuducuda saxlayırıq onu. Soyuducuda sonra nə eləyib? Gətirib amada eləmişik ki, nə eləyək? Tabanın içində kebab eləyək. Bəli. Yağımızı da tökübsüz, yaxşı işsidir. Yağ lazımdır. Əgər o tabalar vardı, altı çödəndi, haləti xət-xət var idi. Ki, yağı saxlamır özündə, onlar çox cəlib olurlar. Xət də salarlı üstündə çox cəlib tükənlər. Qril olur da, elə də. Qril halətində olur. Xob, o kebablar ki, əllə nümunəsi mən orada amada eləmişəm. Nə eləyib? Bu halət. Bəli. Hala, ya dəskeş geyib, şəhət əzizlər dəskeş geyib, rahat işləsələr daha yaxşı. Əlcək geyəndən sonra rahat işləyə bilməyələ. Amma mən xob, əlcəklə rahatlərəm. Bəli, siz peşəkarsınız, amma mən də əlcəklə işləyə bilmirəm. Amma bu əlcəklər artıq elə yapışır barmaqlara ki, heç istəyirəmsən əlcək var. O yüzdən də çox rahat işləmək olur. Siz rahat işləyirsiniz əlcəklər. Mən qab yuya bilmirəm. Qab yuya bilmirəm, amma kəsib olandan sonra fori çıxar, ateşdə. Mən hətta xəmiri də bundan yoğururam əlcəklərlə. Bu şəkildə nə eləyib? Xop, amada elərik. Bəli, və yağımızın içinə salacaqsınız. Yağını içinə. Baxaq görək ki, bəli, bu şəkildə. Bunun hərarəti çox olacaq ya yox? Ya? Hərarəti çox olacaq ya yox? Hərarəti çox olacaq, içi pişməz, bəli, yox. Bəli, mən də bunu istədim, ona işarə edəsək, mülayim olmalı. Az olacaq. Hazırlayıb, ne edib onu? Çünki bizim qalın bir şəkildə bir kebab hazırlayırsınız. Onda içi pişməz. Şəhə, əzizlər, məsələn, soluşan deyələ bilərək, göğərti əlavə eləmə olur. Əgər göğərti əlavə eləyəsən, olacaq kuku, yollacaq şami, şami ki biz deyirik. Yox, bunun nə mənə, çün kebabə tabi edirik. Həmin bizim kubidəmizdir, bir seri burada pişirdim, əgər yadınız olsa. Bu həmindir, mutlaq tavada. Bu da tavada güzəldir. Əzizlər ki, xob, məngəlləri yoxdur, bu zatları, vəxtləri yoxdur. Tavada da fori, öz əzizləri için amada edib, müşrican eləyə bilərlər. Yaxşı, təşəkkür edirik, cənab İsarif. Xayiş edirəm. Siz bunları qızardana qədər biz son formasını görmək üçün yenə də sinyalınıza gələcək. Amma tamaşaçılarımız indi birlikdə stüdyonun öbür tərəfinə keçirik. Sarımsaqdan söhbət getdi, amma elə bilirəm ki, əsas söhbətimizə də keçməyin zamanı. Xanım doktor, bizə o, yenə o temperamentlə təbiət haqqında söhbət eləyəcək. İkisi qalmışdı, elədir. Siz onu buyurun, sonra mənim bir başqa sualım da var. Mən də bu sarımsağa racib kitaba baxdım. İçi nə dənə musleh, yaxçı musleh sarımsağa, anor suvu. Məxsusən, əlan da payızdır, nar suvu. Məxsusən, turşi, mizacı soğuqdir. O mələsi ki, turşu şirin. Təşəkkür edirəm, cənab İsarə. Sağ olun. Əziz tamaşaçılarımız, bizim tavada hazır şəkildə əziz kameramənimizə göstərdilər gördüyünüz yeməyimizi.